Aralıq Xəbər Azərbaycan kanalı Milli Hidrometeorologiya Xidmətinə istinadən dekabr ayının 12-sinə gözlənilən hava məlumatını təqdim edir. Beləliklə, sabah Bakıda və Abşeron yarımadasında havanın ara bir yağıntılı olacağı, şimal-şərq küləyinin əsəcəyi gözlənilir. Temperatur gecə 4-6, gündüz 7-10 dərəcə olacaq. Atmosfer təzyiqi 764 mm civə sütununa inəcək. Şərq rayonlarında yağış yağacağı, mülayim şərq küləyinin əsəcəyi ehtimalı var. Havanın temperaturu gecə 4-6, gündüz 7-11 dərəcə olacaq. Cənub rayonlarında gecə və səhər çiskin ehtimalı var. Şimal rayonlarının Rusiya ilə sərhəd bölgələrində sulu qar yağacağı bildirilir. Dağlarda 5-10 dərəcə şaxta gözlənilir. Naxçıvanda havanın buludlu, ara bir yağıntılı olacağı bildirilir. Temperatur 1-3 dərəcə təşkil edəcək. Ekologiya və Təbii Sərvətlər Nazirliyi yağışlı və küləkli hava ilə əlaqədar vətəndaşları ehtiyatlı olmağa çağırır.